Hər vaxtınız xeyir olsun. Bugün podiumda endirimlərin 70%-ə qədər olan endirimlərin 3-cü gününü sizlərə təqdim edirəm. Başlayıram təqdimata. Belə bir klassik stildə retro vintaj libasımız 42-50 ölçü aralığında 2 rəng seçimi ilə modelimizin qiyməti hal-hazırda 75 manata endirimli qiymət təqdim etdim. Daha sonra belə bir gözəl libasımız hamımızın sevimli modeli endirimdə 85 manata. Və biləsiniz ki, bir modellərin bəzilərindən tək-tək olsa da, bir modellərimizin bəzilərindən isə çox saydadır ki, hamımıza çatacaq qədərdir. Daha sonra sizə növbəti model təqdim edəcəm. Baza Plaza Trikotaj Kaprizdən. Modelimiz 42-52 ölçü aralığındadır. Rənglərə gəldikdə isə qarası, göyü, ondan sonra sizə göstərim zeytun oliviyesini və belə bir gözəl malina rəngini. Baxın, belə 4 rəngi ilə olan modelimiz, trikotaj modelimiz 42-52 ölçü aralığında bədən aralığı ilə endirimdə 75 manata xanımlar. 175 manatdan 75 manata endirimdə. Daha sonra sizə lüks modellər təqdim edəcəm. Ən gözəl libasları bugün endirdim sizlər üçün. 10 noyabrə qədər endirimlərimiz davam edir. Modelimiz endirimdə 99 manata enir. 42-50 ölçü aralığında. 50-60 giyən xanımlar da məyus olmasın. Lüks markam Piena'dan lüks paltarları sizlər üçün endirimə daxil edirik. Modelimizin hal-hazırdakı endirimli qiyməti 99 manat olacaq. 185 manat öz qiymətidir. Bəzi modellərimiz 50%, bəzi modellərimiz 70% real endirimlərə daxil olur. Gözəlliyə baxın. İpək şifon, yepyeni kolleksiya. Hamısı son dəb, son gəliş kolleksiyadır. Gördüyünüz bütün stenddəki məhsullar bu ayın Türkiyədən daxil olan məhsullarıdır. Gördüyünüz kimi bu modelimiz də 99 manat endirimdə 50-60 bədən ölçü aralığı ilə. Ofis üslubunda iş xanımları üçün, müəllimələrimiz üçün belə bir gözəl donumuz. Modelimiz 170 manat olub, hal-hazırda 85 manat real endirimlərlə təqdim edirik. Və bir də belə bir böyük endirimli libas sizə təqdim edəcəm ki, modelimiz 180 manatdan əziz xanımlar 75 manata endirimə düşür, 70% real endirim. Endirim podiumda hər gün davam edir. 10 gün sizlər üçün 1-10 noyabr endirimlərimiz davam edir. Və təqdimatın davamını sizlərə təqdim edəcəm. Gördüyünüz modelimiz tək-tək qalıb 75 manat. Modelimiz tək qalıb 55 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 manat. Modelimiz tək qalıb 238 manatdan 75 manat. Daha sonra belə bir böyük bədən gözəl libaslar var ki, 50-60 bədən ölçü aralığına yararlı. Modelimiz 75 manat. Daha sonra belə bir variant bunu gördünüz. Daha sonra bu libasa baxın, Bijana markasından belə bir gözəl yeni kolleksiya, yeni model almışıq. 135 manata satılan modelimiz 42-50 ölçü aralığı ilə 55 manata endirimə düşür. Daha sonra sizə belə bir gözəlliyi təqdim edim. Lüks markamızdan belə bir əla platyamız 55 manata düşür. Daha sonra Piena'dan belə bir gözəl libasımız 140 manatdır, 55 manata düşür. Daha sonra sizlərə belə bir gözəl libas təqdim edəcəm Piena'dan. Gözəl özəl markamızdır. Modelimiz enir 75 manata 140 manatdan. Bu qırmızı libası hər kəs bayaqdan soruşur, gözləyir. Modelimiz 165 manatdan enir, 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 enir 65 manata xanımlar. Bax, belə endirim edirəm sizlər üçün. Qara rəngi də var. Daha sonra sizə növbəti belə bir Piena Lux'dan lüks libas təqdim edirəm. Modelimiz 155 manatdan enir 65 manata xanımlar. Daha sonra sizin üçün növbəti belə bir dəbdir, bilirsiniz ki, trend oldu Leopard. Zəngin libaslardır, bahalı libaslardır, hamısı real endirimə düşən libaslardır. 160 manata olan bu libasımızı da siz podiumdan 75 manata əldə edə bilərsiniz. Bir nəfər yox, üçümüz də gəlib, bax belə əldə edə bilərsiniz əziz xanımlar. Daha sonra sizə belə bir modelimizi təqdim edim. Modelimizin qiyməti hal-hazırda enib 55 manata xanımlar. Basico Lux marka 155 manatdan 55 manata. Daha sonra Python print dəbdə olan bir print. Modelimiz enir 65 manata xanımlar. Ölçülərlə Bijana markası 65 manata ölçülərlə.
42, 44, 46, 48, 53'ye kadar indirimle size təqdim edirəm. Və bu stentin deyərdim ki, şah əsəri olacaq bu libas, ən sevdiyim modeldir. Bunu da sizlər üçün, sizə olan sevgimizdən endiririk, əziz xanımlar. Modelimiz olur 75 manat, 180 manatlıq bir bahalı libasdır. Və bir ədəd də deyil, gördüyünüz kimi, hamıya çatacağı qədər 42-50-52 ölçü aralığında toya giy, sonra giy, gözəl bir modeldir. Əziz xanımlar, endirimləri təqdim edirəm. Amma bunu sonda mütləq qeyd etməliyəm ki, bəzi kommentləri oxumuşam, ona görə bunu videonun sonunda qeyd etmək istəyirəm ki, kimsə gəlib çatıb alıb razı gedir, kimsə gəlib çatmır, narazı gedir ki, paylaşmışsınız yoxdur, niyə boşuna paylaşırsınız, endirim deyil, sadəcə müştəri cəlb etmək üçün istəyirsiniz bunu. Xeyr, mən istəyirəm müştəriləri çəkəsən, üzlərini çəkmə, amma sadəcə belə göstər ümumi ki, indi çevir mənə. Gördünüz nə qədər izdiham var arxada. Mən çəkib paylaşıram sizlər üçün, amma mağazanın içində alırlar. Onun üçün nə eləmək lazımdır? Tez gəlmək lazımdır. Hamımızı podiumda gözləyirik. Bir dəqiqə.